O tayda qoydu yar, burada aşıtdır yaz. Bu nə Mercedes də belə. Ha, sən nə qarısan? Ay qaqa, sən Prius'un ustasısan. Bu Mercedes'i niyə qurtarlayırsan? Elə belə baxırdım. Hə, elə belə baxırsan. Ha? Mənlik də elə. Hə, hə, sən Prius'un atasısan. Nə bunlar sən. Əziz qardaşlar, salam əleyküm. Yaman bağlayım yanmadın. Elə bil ki, əziz qardaşlar, bu gözəl Mercedesi çıxartdıq satışa. Maşın əla maşındır, 2016-nındır. Münasib də qiymətədir ha. Niyə mən gəl göstər bir dənə salonunu bunun. Bunun krediti də mümkündür, nağdı satışı da mümkündür. Bax kim istəsə qaqanızın profilində nömrəsi olacaq. Nağdı qiymət 33 min ver, gəl götür apar. 2 motor turbo, ləzzətli maşındır da sizə deyim. Yəni kreditlə də kreditlə də hardasa 15 min, 14 minin var. Ver, gəl götür apar. Gör, götür apar sür. İstəyən olsa bax əziz qardaşlarım, profildə nömrəmiz var. Maşın da yaxşı düşürmü niyə? Zəng eləsin, gəlsin alsın bu maşını. Bir də kimin də bax belə öz idarə etdiyi avtomobil varsa, fərqi yoxdur modelindən, markasından. Gətirib onu da 20 dəqiqə bizdə kreditə salır. Maşının nömrəsi dəyişmir. Pulunu götürür, xırda-xırda da oynayır, ödəyir. İstəsə profildə nömrəmiz var, buyursun əlaqə saxla. Sağ ol.